Qəribə səs gəldiyi üçün qazmağa başladı. Görənlər çox təsirləndi. Xarici ölkələrdə çəkilmiş bəzi görüntülər yaxşı insanların hələ də var olduğunu göstərir. Amerikada Humpty adlı 40 yaşındakı bu tısbağa qırılan qabığı müalicə olunduqdan sonra sağlamlığa qovuşub. Wildlife Center-dən gələn Duan Tom kiçik bir yaradıcılıq ilə yaralı quşun ayağına qar paletinə bənzəyən karton və kağız sarğı ilə ayaqqabı hazırlayıb. Duan Tom bu üsul ilə quşun ayağının 2 həftədə sağaldığını müşahidə edib. Quşu təbii həyata döndürməyə hazırlaşdıqlarını bildiriblər. Bu şəkildə isə əllərini işlədə bilməyən evsiz adama yemək yedirən hindli afsantı görürsünüz. Rusiyada yeni tamamlanmış səkilərin altından gələn səsləri eşidən bir adam daşları qaldırdıqdan sonra gördüyü mənzərə qarşısında şok olub. Səsləri eşitdikdən sonra binanın vəzifəlilərinə xəbər verib. Lakin bina vəzifəliləri təmir yeni tamamlandığı üçün belə bir şeyin mümkün olmadığını deyib. Radim Vustam adlı adam səkidəki kərpiclərin bir neçəsini qopardaraq oradakı iti özü tək başına xilas edib. İki gün boyunca ac, susuz qalmış itin hamilə olduğu öyrənilib. İt Rusiyadakı baxım evinə yerləşdirilib. Radim Vustam adlı adam isə xalq qəhrəmanı elan edilib.